məclisin sentyabrın 1-də keçiriləcək növbədən kənar seçkilərdə qələbəsi öncədən proqnozlaşdırılan bir sıra namizədlərlə bağlı ortaya xeyli suallar çıxır. Yapon 1 sentyabr seçkilərində namizədliyini irəli sürdüyü fərdlərin içində yenilərin olmadığını söyləmək də imkan xaricindədir. Hər halda nəinki cəmiyyətdə, hətta media cəmiyyəsində belə adının kimsənin eşitmədiyi bəzi fiqurlar hakim siyasi təşkilatın namizədləri qismində mübarizəyə qoşulublar. Doğrudur, onların bir çoxunun növbəçi namizəd olduqları iddia edilsə də, həmin şəxslərin yapın deputatlığa rəsmi namizəd statusu qazanmalarının özü də üstündən sükutla keçiləcək məsələ deyil. Cəmiyyətdə adı eşidilməyən, jurnalistlərin belə tanımadığı yapın deputatlığa namizədləri arasında Elnur Fidayloğlu Rəhimovun adı xüsusi seçilir. Əslində, burada seçilir sözü bəlkə də yerinə düşmür. Artıq deyildiyi kimi, onun hər hansı ictimai obrazı mövcud deyil. Amma onun adını ictimai diqqətə yönəldən ciddi bir amil var. O, Bakı Tikiş Evi Azərbaycan Səhmdar Cəmiyyətinin rəhbəri Fidayl Rəhimovun oğludur. Həm də sadəcə oğlu deyil, eyni zamanda atasının maliyyə məsələləri üzrə mavinidir. Bununla belə, xarici ölkədə təhsil almaq və tanınmış iş adamının oğlu olmaq, yapın namizədləri siyasına düşmək üçün nə qədər yetərli ola bilər? Axı, son məlumatlara əsasən, hakim partiyanın üzvlərinin sayı 700 min nəfəri çoxdan keçib. Təsəvvür edin, onların arasında Elnur Rəhimova siyasətdə master klas keçə biləcək yüzlərlə, minlərlə, lap 10 minlərlə hazırlıqlı insan var. O zaman Bakı Tikiş Evində gəlir-çıxar məsələləri ilə məşğul olan birinin yapın namizədlər korpusuna daxil edilməsi nə dərəcədə təbii görünür? Cavab özlüyündə aydındır. Bundan başqa Elnur Rəhimovun atası Fidayl Rəhimovun rəhbər olduğu Bakı Tikiş Evi Azərbaycan Səhmdar Cəmiyyətində cəmiyyətdəki reputasiyası müsbət deyil ki, bu amilin onun namizədliyinə təsirindən danışmaq mümkün olmasın. Əksinə, son illərdə məktəbli formalarının istehsalını monopoliyaya götürən o məhsullara istədiyi qiyməti qoyaraq valideynləri soymaqdan çəkinməyən bir şirkətin belə məsələlərdə pozitiv rolu ola bilməz. Ona görə də Elnur Rəhimovun yapın namizədlər siyahısına salınmasında qüdrətli gizli əl rolu haqqında fikir yürütmək olar. Bəli, rəqiblərdən biri uzun müddətli deputat Ziyad Səmədzadə olsa da, yapın namizədə olması onun mandat almaq şansını artırır. Ancaq mandat qazansa belə, fövqəladə nə baş verəcək ki? 6-cı çağırış Milli Məclisin deputatı olan və namizədliyini yenə irəli sürülən Nurlan Həsənovdan fərqli nə edəcək? O da xaricdə təhsil almışdı, yeni təfəkkür sahiblərindən hesab olunurdu. Amma mətbuatda ilk açıqlamasında Azərbaycanla Almanya arasında möhtəşəm müqayisə apararaq özünü ömürlük gülüş hədəfinə çevirdi. Görək Elnur Rəhimov mandat alacağı təqdirdə Azərbaycanı hansı ölkə ilə müqayisə edəcək?